Bu yıl bütün talebe adını kazanan yoldaşlarımızı səmimi qəlbdən təbrik edir və hər birini bir daha yenidən salamlayırıq. Bu videoda hazırda videonun ekranında gördüyünüz kimi universitetlərə online qeydiyyat, lazım olan sənədlər və qeydiyyatı necə etməli barədə ümumi məzmunlu bir mövzu haqqında danışacağıq. Bu videonun hazırlanmasında əsas məqsəd təbii ki, son 2 ildə pandemiya ilə əlaqədar olaraq universitetlərə qeydiyyat mərhələsinin online formaya köçürülməsi ilə bağlıdır. Belə ki, bu təcrübə cəmi 2 ildir yaşanır Azərbaycanda. Onun üçün əminəm ki, Azərbaycanda bu online qeydiyyat məsələsini bilməyən kifayət qədər abituriyent və tələbə adını qazanmış şəxslər var. Eləcə də onların valideynləri, müəllimlər və s. ola bilər. Ona görə bu narahatlığı yaşamayasınız deyə, həmçinin universitetlərə qeydiyyat zamanı hansı sənədlər toplanmalıdır, bu sənədlər nədir, necə əldə olunmalıdır və s. bu haqda videonun axarında inşallah ki, öyrənəcəksiniz. Ona görə videonu axıra qədər izləyin. Bu kimi xəbərlərdən də anında məlumat toplamaq üçün mütləq kanala abunə olun və bizi izləmədə qalın. Gəlin vaxt itirmədən keçək videomuzun ümumi məzmununa və görək bizə universitetə daxil olmaq üçün, daha doğrusu qeyddən keçmək üçün hansı sənədlər lazımdır. İlk olaraq tüm dördə şəkil dediyimiz foto şəkil, hansı ki A formda təqdim olunur. Bu şəkildə siz illa ki, əvvəlki həyat dövrlərinizdə müxtəlif rəsmi yerlərə lazım olduğu zaman təqdim etmisiniz. Burada görürsünüz, say göstərilməyib. Bu onunla əlaqədardır ki, əvvəl əyani formada təqdim olunurdu. Əyani formada təqdim olunmuşda müxtəlif universitetdən asılı olaraq, nə bilim, 8 dənə, 6 dənə, 4 dənə, 10 dənə şəkil lazım olurdu. Amma əvvəlki videoda qeyd etdiyim kimi, online formada qeydiyyatın aparılması sizin üçün əlavə bir üstünlükdür, əlavə bir şad xəbərdir. Onun üçün bundan məmnun olmalısınız. Bir çox prosedurlarda həqiqətən xeyrinizədir. Belə ki, bütün dördə şəklin təqdim olunması üçün daha siz orada şəklinizi seçdikdən sonra nə bilim 4 dənə, 8 dənə nesnəsə tələb eləməyə o qədər də ehtiyac deyil. Düzdür, onsuz da şəkil çəkdirirsiniz, onsuz da sizin 1-2 manatınız alacaq. Məsəl üçün, 1-2 manat indi dediyi nəqli neçə dənəsə, 4 dənə, 8 dənə versin. O, hər halda sizin üçün ehtiyac qalsın, başqa zaman istifadə eləyərsiniz. Amma sizə orada çəkdirdiyiniz şəkildən əsas lazım olan həmin şəklin sizə PDF-ini və yaxud da ki PNG formasını və yaxud da ki başqa bir şəkil formatını hər hansı bir formada sizə göndərməsidir ki, siz sonra onu portal.edu.az vasitəsilə qəbul olduğunuz universitetin ünvanına göndərin. Burada diqqət eləməli olduğunuz məqam nədir? Üçün dördə şəkil düzdür. Əvvəl sizdə olan şəkillərdən də istifadə eləyə bilərsiniz. Amma necə? O şərtlə əslində eləyə bilməzsiniz. Nəyə görə? Çünki artıq əyani formada deyil, online formadadır. Və siz mütləq ki, əvvəl çəkdirdiyiniz şəkli orada fotoaparatçıdan, fotoqrafdan hər hansı bir formada sizə rəqəmsal formada göndərməsini istəməmişsiniz. Amma indi burada sizə onu rəqəmsal formada göndərmək lazım olacaq. Və burada diqqət edin ki, o göndərəcəyi vasitə mütləq şəkildə WhatsApp olmasın. Çünki WhatsApp ümumiyyətlə nə üçün dördə şəkil, digər şəkillərdən daxil olmaqla. Çünki WhatsApp şəklin keyfiyyətini kifayət qədər aşağı salır və bu göndərdiyiniz universitet bunu qəbul etməyə bilər. Ona görə bu barədə mütləq diqqətli olmanız tövsiyə olunur. İkinci lazım olan sənəd təbii ki, şəxsiyyət vəsiqəsidir. Burada şəxsiyyət vəsiqəsinin surəti yazılır, çünki təxminən əyani formada olacağı gözlənilirdi. Amma artıq online formada olduğuna görə siz surətini yox, şəxsiyyət vəsiqəsinin şəkillərini həm ön, həm arxa tərəfini təqdim etməlisiniz. Bu müxtəlif formalarda baş verə bilər. Vəsiqəni skaner dediyimiz aparatda skan etməklə şəkli əldə edə bilərsiniz. Və yaxud da ki, yaxşı şəkil çəkən telefonunuz varsa, həmin telefonla şəkli çəkib, daha sonra yenə sənədlər siyahısında portal.edu.az saytında qəbul olduğunuz universitetin ünvanına göndərə bilərsiniz. 3. Növbəti lazım olan, demək, önəmli sənədlərimizdən biri təhsil haqqında sənəd dediyimiz
Anlatayım ki siz 11. sınıftan mezun olmuşsunuz. Sizin ad statınız var ve mutlaka şurada olmalıdır. Yoksa eğer en azından emin olun ki məktəbinizə gəlib və o hələ də məktəbdədirsə, siz onu mütləq şəkildə bu sənədləri təqdim edənə qədər məktəbdən əldə etməlisiniz və onu demək yenə yazı konversiyası ilə və yaxud da ki telefon vasitəsi ilə şəklini çəkib sənədlər siyahısına əlavə edib göndərməlisiniz universitetin ünvanına. Bu da belə. 4. Bu təbii ki sırf oğlanlar üçündür. İlkin hərbi qeydiyyata alınma haqqında vəsiqənin surəti. El arasında təxmini loru dildə buna ağ bilet deyilir. Hansı ki sizin hərbi uçota alınmanızı göstərən bir sənəddir. Düzdür, bu əvvəl demək, əyani formada həmin ağ biletin özü təqdim olunurdu. Orada universitetin uyğun nümayəndə heyəti lazım olan yerləri qeyd edib götürürdü. Amma indi onlayn şəkildə olduğuna görə və nəzərə alsaq ki siz ora şəkil formalı bir şeylər göndərəcəksiniz. Ağ biletdə isə səhifələr kifayət qədər çoxdur. Məncə orada ən önəmli olan təxmini başdan 2-3 səhifə və axırdan 1-2 səhifə. Bax, belə təxmini bir, onun içərisindən 4-5 səhifənin şəkli lazım olacaq ki, indi onda narahat onlara dəyməz. O illa ki orada portal edildi halda qeyd etdim ki, sənədləri göndərmək istəyərkən sizə orada qeyd edəcək. Ağ bilet və yəni hərbi qeyd alınma haqqında vəsiqənin surəti mürtəzə içərisində məsələn də 1-ci səhifə, 2-ci səhifə, 5-ci səhifə belə bir şey yazılacaq. Bu barədə narahatlıq keçirməyə dəyməz. 5. Sağlamlıq haqqında tibbi arayış. Bu çox zaman abituriyentlərdə, tələbələrdə sual doğurur ki, bu nədir, mən bunu hardan almalıyam? Bu səhv eləmirəmsə, siz qeydiyyatda olduğunuz, demək, ünvanın aid olduğu xüsusi bir poliklinika olur. Həmin poliklinikadan illa ki sizin uşaqda farklı bir uşaq həkiminiz falan da olur. Yəni, el arasında bu, nə bilim, ailə həkimi, sahə həkimi kimi tanınır. Həmin həkimdən gedirsiniz, böyük bir şey deyil. Onsuz da o həkim sizi, normalda müayənədən keçir bilməlidir o sənədi. Amma əksərən onsuz sizi tanıdığına görə o çox rahatlıqla verir də. Probleminiz varsa problemi yazır, yoxsa da probleminizi bir uşaq kimi yazır. Bu düzdür, çox zaman hafı alınır, belə deyək, o qədər də önəmsənilmir. Amma kifayət qədər önəmli bir sənəddir, çünki universitet sizin hər hansı bir psixoloji və yaxud ki, fiziki qüsurlarınızın olmasını bilməlidir ki, nəyəsə ehtiyat olduğu halda bu barədə xüsusi tədbirlərini görə bilsin. 6. Təhsil haqqında ödəniş qəbzi. Bu da təbii ki, ödənişli daxil olub, ödənişli oxuyacaq tələbələrin üstündür. Hansı ki, onlar onlayn qeydiyyatdan keçərkən, digər bütün sənədlərlə bərabər həmçinin ödənişi də təqdim etməlidirlər və nəzərə alsaq ki, misal üçün, digər yuxarı kurs tələbələr ödənişi, illi ödənişi yarıba yarı ödəyə bilirlər. Məsələn, illi ödəniş 1500-sə 750 bu var, 750 isə fevral ayında ödəməklə həyata keçirə bilirlər. Amma ilk qəbul olan tələbələr, hansı ki, birinci kurs oxuyacaqlar indi, onlar mütləq şəkildə illik ödənişi bütöv şəkildə təqdim etməlidirlər. Yəni, illik ödəniş sizin ixtisasınızda, jurnalda 1500 yazılmışsa, o zaman 1500 manatı mütləq şəkildə universitetə təqdim etməlisiniz. Həmin onlayn qeydiyyat zamanı orada sizə pul daxilləmək üçün yer təklif olunacaq. Həmin ödənişi də səbəbimizə, demək, müxtəlif xüsusi terminallar var. Həmin terminallarda təqdim edə bilərsiniz. Və nəhayət 7-ci. İmtiyazlı şəxslər ilə müvafiq təyin olunan imtiyaza aid rəsmi sənədi təqdim etməlidirlər. Bu da nədir? Əgər siz pulluya daxil olmuşsunuzsa, amma pulluya daxil olmanıza rəqmən, pulsuzda oxumanızı təmin edən hər hansı bir göstərici varsa, məsələn, birinci qrup 50-sizsə, 18 yaşına çatmamışsınızsa, sonra nə bilim, anadan atadan məhrumsunuzsa və yaxud da ki, şəhid övladınızsa, və yaxud da şəhid ailəsinin hər hansı bir üzvüsə və s. O zaman bu barədə mütləq öz sənədini təqdim etməlisiniz ki, yəni mən bu qrupa daxil olan bir şəxsəm, ona görə pulluya daxil olmama baxmayaraq mən pulsuzda oxumalıyam və s. Bu halda siz sənədini təqdim etməlisiniz ki, universitet bilsin ki, sizin pulluya düşməyinizə rəqmən sizə güzəş olmalıdır, pulsuzda oxumalıdır və s. məlumatı olmalıdır.
Belə sizin universitet üçün toplama olduğunuz sənədlər bunlardan ibarətdir. Təqdim olunma forması isə Portal EduAz saytındandır. Həmin Portal EduAz saytında necə qeyd etdən keçməli, necə sənədləri təqdim etməli, necə ödəniş etməli və s. Bu haqda isə videomuz növbəti videolarda mütləq olacaq. Ona görə bu videoları qaçırmamaq üçün, təhsil haqqında istənilən xəbərlərdən anında məlumat toplamaq üçün qaçırmamaq üçün burada kanala abunə olun, bizi izləmədə qalın. Videonu like edin və paylaşın ki, sizin kimi digər abunələr də, tələbələr də bu kimi xidmətlərimizdən faydalanı bilsinlər. Həmçinin əgər kanalımızı faydalı bilirsinizsə, öz yaxınlarınıza, dostlarınıza, tanışlarınıza məsləhət bilməkdən, tövsiyə etməkdən çəkinməyin. Bugünkü videomuz bu qədər. Sağ olun, növbəti videolarda görüşənə qədər.